Azərbaycanda istixanaların sayı azalır. Buna səbəb artan xərclər və xarici bazarda rəqabətin yüksəlməsidir. Bu da yerli sahibkarları olduqca narahat edir. Dövlət Statistika Komitəsinin məlumatına görə 2024-cü ildə Azərbaycanda ümumi sahəsi 1,6 min hektar olan 3037 vahid istixana fəaliyyət göstərib. 2023-cü ildə isə ölkədə 3228 vahid istixana var idi. Demək ki, ötən il ölkədə istixanaların sayı 191 ədəd azalıb. İstixanaların azalması Salyan rayonunda da özünü göstərir. Fermerlər bunun əsasən istixanalara verilən güzəştsiz qazın qiyməti ilə əlaqələndirirlər. 10 ildən çoxdur istixana işləri ilə məşğul olan Salyanın Qarabağlı kənd sakini Elim Əlcanov istər xarici, istərsə də yerli bazar üçün pomidor yetişdirir. Lakin bugün onun da qarşılaşdığı problem eynidir. Keçən il iniş il alınan dərmanlar ucuz idi və keyfiyyətli idi. İndi alınan dərmanlar bahadır, tərkibi yoxdur. İndi effekt vermir o dərmanlar. İstiliklə bağlı budur ki, o həvəssizliyə salır bizi. İstilik çox qaldırıblar yuxarı. Mən məsələn istəyərdim artıram sahəni, amma istiliyə görə, dərmana görə, bahatçılığa görə artırmaq istəmirəm. Çünki qaz bahadır. Qaz gedir də buna, başa düşürsünüz. Biz bunu əkirik, deyək ki, noyabr ayı. Noyabrdan bura yanılan qaz bizə sərf eləmir. O qazın pulunu vermək, nətərsə deyim, bunu çıxardıb satmaq çox az pul qalır bizə, başa düşürsən. Ona görə də çöl əkin-əkmək bundan daha bizim üçün yaxşıdır. Sahibkar hər il davam edən güzəştsiz vəziyyətin istixana sahiblərinə mənfi təsir etdiyini deyir. Belə ki, xüsusilə istixanalara verilən qazın qiymətlərinə illərdir güzəşt olunmaması sahibkarları bu sahəyə maraq göstərməsinə mane olur. İqtisadçı ekspert Elzam Mehdiyevin sözlərinə görə istixana sahibləri xərclərini doğrudan da güzəştsiz qarşılayır. Sonda isə fermerin qazancı ya az olur, ya da qazanc götürə bilmir və böyük borclar yaranır. Nəticədə sahibkarlar bu sahədən üz döndərir. Vətəndaşların da çox hissəsi bu sahədən yararlanır. Hər bir ailədən çox hissəsindən çalışır, evinə qazanc aparır. Mən təklif edərdim ki, qaz sərfiyyatında qiymətlərdə güzəşt olunsun. Daha yaxşı olar bu. Mütəxəssis də istixanalara verilən qazın qiymətinə güzəştlər əlavə edilməsinin tərəfdarıdır. Ekspert bildirir ki, istixanalara verilən qazın qiymətlərinə edilən güzəşt həm də yerli məhsulun Rusiya və Türkmənistan bazarlarında da böyük yer tutması ilə nəticələnə bilər. Bu da istixana sahibləri üçün daha çox gəlir deməkdir.